Bu gün müsəlman qız uşaqları üzərində ciddi düşünməli olduğumuz bir məsələ var. Limitləri aşmaq və bunun müsəlman qızların üzərində təsiri mövzusu çox vacibdir və buna görə də bu mövzuların üzərində düşünmək lazımdır. Müsəlman cəmiyyətlərində qız uşaqlarının bəzi çatışmazlıqları var. Özünə inamın az olması bunun bir misalıdır. Misal üçün 11 sentyabr hadisəsindən öncə qərb cəmiyyətlərindəki müsəlmanlar tamamilə fərqli idilər. Bu, ən çox onların geyimlərində, həya anlayışlarında yansıyırdı. İndi isə 11 sentyabr hadisəsindən illər keçib və İslama qarşı nifrət, kin, düşmənlik və insanların işlətdikləri kin dolu ifadələr 10 dəfə, bəlkə də 100 dəfə artıb. Bəzilərinə görə bu din onsuz da əməl edilməsi çətin idi. İndi isə hamının nifrət etdiyi bir dinə çevrilib. Və bu hadisələrin də mərkəzində bizim övladlarımız, xüsusilə də qız övladlarımız dayanır. Müsəlman qızlar təbii olaraq məktəblərə, universitetlərə gedirlər, şəhərdə gəzirlər, ictimai yerlərdə gəzirlər və istədikləri kimi geyinən müsəlman və qeyri-müsəlman qızları gördükləri zaman onların ağlından müxtəlif fikirlər keçir. Nə üçün mən belə geyinə bilmərəm? Onların geyindiyi kimi geyinmək niyə haramdır axı? O çox gözəl görsənir, mən niyə gözəl görsənə bilmirəm? Mən niyə onun kimi ola bilmirəm? Və s. Bunu ucadan deməsələr də, bu kimi suallar onların ağlına gəlir. Bu haqda düşünən çox müsəlman qızı var və beləcə onlar aqressiv vəziyyətdə olurlar. Mən bu hicaba görə çirkin görsənirəm deyirlər. İnsanlar mənimlə lağ edirlər, biz niyə bu qədər geridə qalmış cəmiyyətik? Mən heç bunu niyə geyinməli olduğumu da bilmirəm. Bəli, bu cür düşünən müsəlman xanımlar var və bu çox ciddi bir problemdir. Və bunun səbəbi insanın içində baş verən trendləşmədir. Hətta bu başqaları tərəfindən müşahidə olunmasa belə, insanın içində bunun baş verməsi böyük bir problemdir. Bu halda qəlb Allaha üsyankar olanı bağlanmış olur. Və bu şey yalnız oğlanlarımıza və xüsusilə də qızlarımıza yetəri qədər özünə inamı aşılaya bilməyəndə baş verir. Bəs özünə inam hardan və necə yaranır? Cəmiyyətdə olan trendləri izləmək istəyi böyük problemdir. Ancaq öz övladlarınızı bunlardan xilas etmək isə daha böyük bir problemdir. Övladlarımızın axınla yox olub getmələrinə tamaşa etmək ciddi bir problemdir. Və biz bunu anlamalıyıq. Xüsusilə də atalar öz qız övladlarına daha çox zaman ayırmalıdırlar. Atalar qızlarını həvəsləndirməli və dəyərli olduqlarını bildirməlidirlər. Onlara hətta gözəl göründüklərini deməlidirlər. Qızlar bu cür sözləri Facebookda hansısa bir oğlandan eşitməməlidirlər. Çünki bunu onların ataları artıq demiş olur və qızların atalarından aldıqları özünə güvən əvəz olunmazdı. Analar çox mövzuda ciddidirlər, amma bu mövzuda isə ataların rolu daha böyükdür. Bəs siz son dəfə öz qız övladınıza bunları nə zaman demişsiniz? Qız övladları olan atalar, son dəfə öz qızlarınızla nə zaman söhbət etmişsiniz? Qızlarınızla söhbət etməyə vaxt ayırırsınızmı? Çünki onların həmişə deməyə sözləri var. Kişilər isə qadınları dinləyərkən adətən hə, düzdür, düz deyirsən deyib onları dinləmirlər. Qızlarınızı dinləyin, onlarla söhbət edin. Çünki əgər siz onlara əhəmiyyət verməsəniz, onlar da böyüyəndə sizə əhəmiyyət verməyəcək. Onların nə haqqında danışmaqlarının fərqi yoxdur. Dostlarının məktəbdə nə dediyi, hansısa rəngləmə dərsləri və ya təşkil olunacaq gəzintilər, bunlar fərq etmir. Yetər ki, onlarla danışın, onlarla aktiv maraqlanın. Müsəlman qızların bunu atalarından görmələrinə ehtiyacları var. Beləcə qızı olan hər kəs atalığını yerinə yetirməlidir. Biz övladlarımızın hansısa kütləvi axınla getməsinə razı olmamalıyıq. Əgər bunu etmiriksə, demək ki, öz övladlarımızı doğru şəkildə böyütmürük. Bunun üçün isə İbrahim aleyhissalamın yolunu izləyin. Bəs İbrahim aleyhissalamın yolunun nə olduğunu bilirsinizmi? O, heç bir kəsi izləmədi. Hamı bütlərə ibadət edəndə o onları qırdı. Hamı bir yönə gedəndə o başqa bir yönə yönəldi. O, Allahın ondan istədiyi yöndə getdi. Bizim də, oğlanlarımızın da, qızlarımızın da təqib etməsi lazım olan trend budur. Bu tipdə daha çox video üçün YouTube-da Bəyyinə kanalına abunə olmağı unutmayın.